Kanalımıza hoş gelmişsiniz. Dünyada ve ülke daxili haberlerden haberdar olmak için kanalımıza abone olup bildiriş zengini aktiv etmeyiniz xayiş olunur. Vətən müharibəsində qəhrəmanlıqla şəhid olmuş zabitlərimizdən biri Səid Qasımlı haqqında süjet hazırlanıb. Sözü gedən süjetdə iqid zabitimizin atası Nofəl Qasımovun fikirlərinə geniş yer verilib. Əslən Füzuli rayonundan olan və 1-ci Qarabağ müharibəsində ailəsi ilə birlikdə məcburi köçkün kimi doğma yurdunu tərk edən Səid böyüdükdən sonra hərb sənətinə maraq salıb və ali hərbi məktəbi bitirərək cəbhəyə yollanıb. 2016-cı ildəki aprel döyüşlərində iştirak etmiş baş leytenant Qasımlı şəhid general-mayor Polat Həşimovla çiyin-çiyinə vuruşub. Ordu sıralarında ehtiyata bırakılsa da, vətən müharibəsi başlayan kimi könüllü müraciətlə yenidən cəbhəyə yollanmış Səid Qasımlı, Füzuli və Hadrut uğrunda gedən döyüşlərdə iştirak edib. Qeyd edək ki, Səidin atası Nofəl Qasımov Füzuli rayonunun icra başçısı olmuş və 1-ci Qarabağ müharibəsində iştirak etmişdir. Dört gün devam eden vətən müharibəsində şəhid olan bir sıra hərbçi qulluqçuların məhkum olunan valideynləri azadlığa bıraxılıb. Son Xəbər Nöqtazın əldə etdiyi məlumata görə, torpaqlarımızın işğaldan azad olunması uğrunda şəhid olan Əsgər Məmmədovun atası Zaur Balışoğlu Məmmədov, şəhid Şahgündüz Cabbarovun atası Habil Mütəllimoğlu Cabbarov, şəhid Elsəvər İbrahimovun atası Etibar Rəşidoğlu İbrahimov və şəhid Kamran Seyfullayevin atası Cəlal Sanhanoğlu Seyfullayev azadlığa çıxıblar. Qeyd edək ki, azadlığa buraxılan şəxslər müxtəlif maddələrlə məhkum olunmuşdu. Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Polkovnik Leytenantı İsmailov Sadiq Ziyadoğlu dünyasını dəyişib. Baku.ws-in bölgə müxbirinin verdiyi məlumata görə, Polkovnik Leytenant qəfildən həyata gözlərini yumub. Sadiq İsmailov uzun müddət Azərbaycan Respublikasının Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Göygöl, Samux, Ağstafa və Göranboy rayon şöbələrində bölmə rəisi, Ağdaş və Balakən rayonlarında hərbi komissar kimi məsul vəzifələrdə xidmət edib. Bir çox fəxri diplomlarla və medallarla təltif olunub. Allah rəhmət eləsin. Bayraktarın İstanbul'daki istehsal müəssisəsinin yaxınlığında iki rus jurnalistin çəkiliş apararkən saxlanılması ağıllara sənaye casusluğu ehtimalını gətirib. Axar Nöqtaz xəbər verir ki, bu barədə A-Xəbər məlumat yayıb. Bildirilib ki, məsələ ilə bağlı Rusiya Xarici İşlər Nazirliyinin açıqlaması ürəkaçan olmayıb. Nazirlik Türkiyəyə gələn jurnalistlərin işləmək üçün icazə arayışlarının olmamasına aydınlıq gətirməyib. Sadəcə olaraq Türkiyədən əməkdaşlıq və kömək gözlədiklərini açıqlayıblar. Rusiyanın Türkiyədəki səfirliyi ilə İstanbuldakı başkonsulluğu birgə olaraq Türkiyə hökuməti ilə təmasa keçib, açıqlaması ilə kifayətləniblər. Qeyd edək ki, 4 dekabrda Rusiyanın NTV telekanalının jurnalistləri Aleksey Petruşko və İvan Malışkin İstanbul yaxınlığında polis tərəfindən saxlanılıb. Jurnalistlər İstanbulda rayonlardan birində bayraq savunma döyüş pualarını video lenti alırmış. Azərbaycanda səfərdə olan İtaliya Parlamentinin Deputatlar Palatasının nümayə heyəti işğaldan azad edilən Ağdam şəhərinə səfər ediblər. APA-nın Qarabağ bürosunun məlumatına görə, İtaliyalı deputatlar işğaldan azad edilmiş şəhərdəki vəziyyətlə yerində tanış olublar. Deputatlar Palatasının sədri müavini Ettore Rosato'nun başçılıq etdiyi nümayəndə heyətini Azərbaycanın İtaliyadakı səfiri Məmməd Əhmədzadə, Azərbaycan-İtaliya Parlamentlər Arası Əlaqələr üzrə İşçi Qrupunun rəhbəri Azər Kərimli, digər deputatlar müşahidə edirlər. Qeyd edək ki, İtaliyalı deputatlar dünən oktyabrın 11-də və 17-sində Gəncədə ermeni terroru nəticəsində çoxsaylı insanın öldüyü, yaralandığı və böyük dağıntıların yarandığı ərazidə olub. Həlak olan dinç sakinlərin xatirəsinə ehtiram əlaməti olaraq dağıdılmış yaşayış binasının ətrafını gül dəstəsi düzüblər. Ermənistanda əsirlikdə olan Gəncə sakini Bayram Kərimovun ailəsinə xəbər göndərib. Redaktor Nöqtaz xəbər verir ki, bunu açıqlamasında Bayram Kərimovun atası Yaşar Kərimov bildirib. Beynəlxalq Qırmızı Xaç Komitəsindən Yaşar Kərimova bildirilib ki, Bayram Kərimova baş çəkiblər, səhhətində heç bir problem yoxdur.
Bayram Kərimov atasının və həyat yoldaşının göndərdiyi məktub da çatdırılıb və o məktubları oxuyub. Bununla belə Bayram Kərimov ailə üzvlərinə məktub yazmayıb, deyib ki, həyəcanlıdır, valideynlərinə və həyat yoldaşına sağ-salamat olduğunu çatdırsınlar. Beynəlxalq Qırmızı Xaç Komitəsindən Yaşar Kərimov artıq Bayram Kərimovun oturmaqda çətinlik çəkmədiyini də bildirib. Yaşar Kərimov Beynəlxalq Qırmızı Xaç Komitəsinə oğlunun tezliklə əsirlikdən qaytarılmasını istədiyini bildirib. Qeyd edək ki, Bayram Kərimov Şuşa şəhərində döyüşlərdə yaralandıqdan sonra əsir düşüb. Bayram Kərimov ailəlidir, biraz yaşlı oğlu var. Xatırladaq ki, Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələri sentyabrın 27-sindən bəri Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərə baş çəkib. Qarabağ müharibəsi zamanı ermənilərə əsir düşən azərbaycanlılardan Amin Musayev ailəsinə məktub göndərib. Vətən müharibəsində yaralanaraq əsir düşən Amin Musayevin anası Hicran Sadıqova insult keçirib. Axar Nöqtaz xəbər verir ki, bu barədə Modern Nöqtaza əsrin xalası Rəna Əmiraslanova məlumat verib. Rəna Əmiraslanova deyib ki, hazırda ananın vəziyyəti ağırdır. Qeyd edək ki, həbçimiz Amin Musayev ötən gün ailəsinə Beynəlxalq Qızıl Xaç Komitəsi vasitəsilə məktub göndərib. Sosial şəbəkələrdə yayılmış bir video böyük maraqla qarşılanıb. Belə ki, Rusiya vətəndaşı olan bir şəxs sözü gedən videoda bildirib ki, Azərbaycanlı əsgər işğaldan azad olunan Hadrutda tapdığı ikonanı Rusiya Pravoslav kilsəsinə bağışlayıb. Videonu çəkən şəxs bunun üçün Azərbaycanlı əsgərə təşəkkür edib. O həmçinin bildirib ki, başqa dinə, müsəlmanlığa sitayiş edən azərbaycanlılar xristiyan ermənilərdən daha çox pravoslara hörmət edirlər. Nikol xanın damğasını üstündən atmaq üçün özünə bəraət qazandırır. Buna görə də kreslosundan bərk yapışıb. Konkret Nöqtaz yerli kütləvi informasiya vasitələrinə istinadən bildirir ki, bunu Ermənistanın keçmiş ədliyyə naziri Arpin Ovanisyan Facebook səhifəsində yazıb. Nikol özünü sağa və sola köpüklü hirs qusan xarici ölkə agentlərindən daha az müdafiə edir. Qorxu da qəzəblənməyə səbəb olur. İstəsəniz ona uğursuz, bacarıqsız, bissavad, psix və s. deyin. O keyfini pozmur. Qalmaq şansının olmadığını da bilir. İndi məsələləri sırf tarix naminə həll edir. Paşinyan tarixdə məğlub uğursuzluq simvolu olaraq qalmağı qəbul edir. Ancaq xain olaraq qalmaq istəmir. İndi vəsifəsindən bu problemi həll etmək üçün istifadə edir. Olmayacaq. Heç bir nəticə də verməyəcək, deyə sabiq nazir vurğulayıb. Türkiyə ilə Rusiya arasında imzalanan müqaviləyə uyğun olaraq, atəşkəsin izlənilməsi və nəzarət edilməli olan Türkiyə-Rusiya birgə mərkəzinin qurulması üçün lazım olan işlər davam etdirilir. Publika Nöqtaz xəbər verir ki, bunu Türkiyə Milli Müdafiə Nazirliyinin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşı Polkovnik Leytenant Nadidə Şəbnən Aktop Nazirliyin fəaliyyətləri və gündəmdəki vacib mövzularla bağlı keçirdiyi brifingdə deyib. Erməni işğalından azad edilmiş bölgələrdə qardaş ölkə Azərbaycanın qalib gələn ordusuna dəstək olmaq üçün minaları aşkarlama və məhv etmə qrupu, partlayıcı maddə aşkarlama və məhv etmə qrupları birgə ərazinin minalardan təmizlənməsi üzərində iş aparır. Bununla əlaqədar olaraq təlimlər keçirilir. Türkiyənin sevincdə və kədərdə bərabər olduğu Can Azərbaycanın haqlı davasında yanındayıq və əziz qardaşlarımıza bütün imkanlarımızla dəstək göstərəcəyik. Aktop əlavə edib.